Güney Azerbaycanımızın o tayında 1828 ildən bugünə kimi azadlığı uğrunda vuruşan, bugün də vuruşmaqda davam eləyən bacı qardaşlarıma ünvan alıram. Son zamanlar səni tez-tez yuxuda görürəm, Təbrizi. Suyun, çörəyin var mı? Nəğmən necə? Yenə qaragilədir, ya daha qəndidir? Yanıq dağ qupqurudur, ya nəmlidir? Göy məhsid necədir, ərk qalası necə? Tez-tez yuxuma girirsən, Təbrizi. Yəqin dözüb-dözüb incimisən. Uzun həsrət yorub səni. Yox, yox, inanıram. İnanıram, hələ arzum var boy atası. Ümidim var böyüyəsi. Of, hardan düşdü yadıma anamın göynəkli bayatısı. Mən bütöv bir yuveydim. Yel vurdu, paralandım. Mən səndən ayrılmazdım, ay Təbriz. Zülmlə aralandım. Ağ dəvə düzdə qaldı. Yükü Təbrizdə qaldı. Toyum bu üzdə oldu, yarım o üzdə qaldı. Ağ dəvə düzdə qaldı. Yükü Təbrizdə qaldı. Qəm tufanı başladı. Murazım gözdə qaldı. Ağ dəvə düzdə qaldı. Yükü Təbrizdə qaldı. Allah, oğlanı dərd götürdü, dərmanı qızda qaldı. Ey mənim Urmiyam, Xoyum, Zəncanım, özgə məmləkətdən qopmursunuzmu? Başınız üstündə bayraq etməyədir, şəhid köynəyi tapmursunuzmu? Ya rəhbər kiminiz yoxmu? Bir alayarımçıq himniniz yoxmu? Üst-üstə gələndə cəminiz yoxmu? Bir məclis yığınca yapmırsınız mı? Bir dəstə yollansın fərman yazmağa. Bir dəstə yollansın sərhəd çizmağa. İnqilab yetirən mümkün torbağa azadlıq toxunu səptirsiniz mi? Bizə araz deyin, kür özünüzə. Bizə qiblə deyin, pir özünüzə. Siz bir bizə baxın, bir özünüzə. Görün yolunuzdan sapmırsınız mı? Könlümün paytaxtı Təbrizdir, Təbriz. Hay deyin, bu yandan huy deyərik biz. Könül atlarında dikəlib yüz-yüz. Üzü Təbrizimə çapmırsınız mı? Çapmırsınız mı? Çapmırsınız mı? O gün gələcək mi?